Əməkdar artist Mehriban Xanlarova yenə qalmaqalla gündəmə gəlib. Axşam az xəbər verir ki, uzun fasilədən sonra Space-də onda başladık proqramına qonaq olan aktrisa aparıcı Kamran Həsənli ilə dalaşıb. Kamranın ünvanladığı son vaxtlar teatrda da təhsilsizlik hiss olunur. Məşhur əsərlər səhnəyə qoymursuz. Sözləri Xanlarovanı özündən çıxarıb. Deyəsən dava edib efirdən gedəcəm. Təhsilsizliyə qalanda Moskvada, Türkiyədə oxuyum. Əgər içimdə istedad yoxdursa, olmayacaq. Siz hər zaman kiməsə savadsız deyirsiniz. İbrahim Tatlıses not bilir, imkan vermirsiniz verilişə gələni danışmağa. Mənim istedadım olmasa istəyir Hollywoodda oxutdur. Sənətkar oxumalıdır, amma qabında da olmalıdır. Çalışıram, sakit olum, amma alınmır, deyərək aktrisa efiri tərk edib. Qeyd edək ki, onda başladık həftədə 5 gün Space-də efirə gedir.